Download from ru.az. Şahin Production təqdim edir. Əlvidə mənim doğma məktəbim, əlvidə mənim əziz müəllimim. Bir anda mən elə bildim, keçdi mənim 11 ilim. Heç olmasa biz arada bir-birimizi salaq ya da son zəncin son dəqiqəsində keçirdirik bir arada. Məktəbə ilk atdığım addım, şagird adın o vaxt qazandım. Bugün məzun olmaqla bircə şagird adın sonlandırdım. Hərə bir tərəfdə ağlaşır, səs-küy bir-birinə qarışır. Dostlar son dəfə qucaqlaşır, məktəblə bircə vidalaşır. Əlvidə mənim doğma məktəbim, əlvidə mənim əziz müəllimim. Bir anda mən elə bildim, keçdi mənim 11 ilim. Heç olmasa biz arada bir-birimizi salaq ya da son zəngin son dəqiqəsində keçirdirik bir arada. ru.az. Çalınma sən hələ, sus hələ, sən gəlmə dilə. Sevgimizi bilə-bilə ayırmaq istədin bizi. Biz qonağıq bugün burada, məktəb adlı bir ocaqda. Biz istəsək, istəməsək də son zəng çalınacaq sonda. Əlvidə mənim doğma məktəbim, əlvidə mənim əziz müəllimim. Bir anda mən elə bildim, keçdi mənim 11 ilim. Heç olmasa biz arada bir-birimizi salaq ya da son zəngin son dəqiqə qəsində keçirdirik bir arada. ru.az saytı için.